Salam, əziz və çox dəyərli izləyicilərim. Xoş gördük hər gününüz. Mən astroloq İlahə. Kanalıma abunə olmağı, bəyənməyi, şərh yazmağı unutmayın, dəyərli izləyicilərim. 27 yanvar 2024 tarixində ay gün boyu, yəni ə, artıq 27-sinə keçən kimin saat ə, 01-dən etibarən artıq, yəni bizim saatla Azərbaycan saatı ilə belə deyə, gecə saat 2-dən etibarən tam 12 12:11-ə, 23:11-ə kimi ə, ay boşluqda olacaq. Bu bütün gün ərzində göstərir, dəyərli izləyicilərim. Yəni ə, Yəni ay heç bir planetlə açı atmır da. Yəni heç bir planetlə bir yaxınlaşması yoxdur ki, ay boşluqdan çıxsın, dəyərlisi izləyicilərim. E, o yuzdən də, yəni sabahkı gün boyunca, yəni 27 yanvar 2024 tarixində gün boyu ta 23 11-ə kimi ay ə boşluqda olacaq dəyərlilər sizlərim. Bu o deməkdir ki, sabahkı gün boyunca 27 yanvar tarixində qətiyən vacib, önəmli heç bir işimizi görmürük. Yəni önəmli olan heç bir imza, toy, dün, zax, ə hiç bir, ə, nə bilim, ev almaq, ev satmaq, işə girmək, işdən çıxmaq, önəmli heç bir qərarı e imzasını atmırıq dəyərlilər sizlər. Ümumiyyətlə önəmli olan heç bir şeyi 27 yanvar tarixində etmirik. Çünki ay gün boyu ay boşluqda olduğu üçün e, bu bu günü sizin üçün e, xüsusi ilə bunu tək gün olaraq e, videoya çəkməyə qərarına gəldim ki önəmli heç bir şeyinizi etməyin dəyərlilər izləyicilərim. Çox ağır gündür, yəni 27 yanvar tarixi, yəni bir az stressli, gərgin, çünki ay boşluqda olduğu zaman əsasən bəd xəbərləri vermək üçün, yəni astroloqlara görə, yəni ay boşluqda olduğu zaman bəd xəbərlər veril verilmək üçün, pis xəbərlər eşidilmək üçün daha çox uyğun olur, dəyərli izləyicilərim. Çünki boşluqda olduğu zaman gərginlik yaradır. Zaten Uranüs, Jupiter və Plutokareləri də var. Bu da göyüsündə, yəni heç də yaxşı bir durum deyil. Yəni Jupiter böyümə şansdır. Pluton dəyişim, dönüşüm planetinin kareləri, yəni bu heç də yaxşıya görünməyən bir yerləşim trans trans transitlərin karelənməsidir, yəni zorlanması deyək bizim üzərimizdə. O izdən, yəni bunu xüsusi ilə bu videonu çəkməyə qərarına gəldim ki, 27 dekabr tarixində önəmli heç bir şey, heç bir şey etmirəm, dəyərlilər izləyicilərim. Özünüzə çox yaxşı baxın. İnşallah 28 kis e, yanvar tarixində tarixində sizlər üçün yeni bir viz keçəcəyəm. E, ay artıq o zaman e, 27 28 e, yanvar tarixinə ay artıq e, 23-11-dən sonra qız bürcünə keçəcək e, və 2 gün yarım qız bürcündə irəliləyəcək e, və burada da ən e, yəni günün ağırlığını, məsuliyyətini hiss edən bürcə əlbəttə ki, dəyişgən bürclərimiz olacaq. E, qız, balıq əkizlər və ox atam bürcləri olacaq. Amma ən şanslı bürclərimiz isə oğlaq və buğa bürcləri olacaq, dəyərlilərsə isərim. Yəni e, e, o da 28 yanvardan yanvar tarixindən, yəni 23-11-dən etibarən, yəni sabah axşam, 27 axşam, 23-11-dən sonram bu ay e, qız bürcünə keçdiyi üçün, yəni 2 gün yarımın e, e, şanslı və sorumluq alacaq bürcəri bunlar olacağını göstərir, dəyərlilər izləyəsən. Özünüzə çox yaxşı baxın. İnşallah hər biriniz üçün möhtəşəm bir gün olar. Yəni amma yenədə 27 yanvar tarixinin gününü vacib işlərimizi heç birini salmırıq və günü öz axarında keçirməyə mümkün qədər diqqət göstərin, dəyərlilər izləyəsən. Hələlik